deməli anekdot. Bir qaqam olur, ağzından pox isi gəlir. İt isi gəlir. Nəyəsə bir elə bir zibil isi gəlir. Qaqam nəyəsə gedir metronun altına, nə etsin, nə etməsin, bir dənə adikalon alır ağız üçün. Nə var, nə var, sabahları qızla görüşə gedəcək, ağzından o it isi verməsin. Gəlir evə, adikalonu götürür, ağzından bas ki basasan, doldur ki doldurasan, gül isi versin. Sonra isə qaqam geyinir, keçinir, düşür aşağı, bir dənə taksi tutur, yollanır qızın ünvanına. Yolda qaqam götürür, əlini salır ağzına, huf eləyir, huf eləyir, baxsın ki gül isi gəlir bundan, yoxsa yox. Yolda şofir dayday birdən diqqət edir, ona sual verir. Qaqaş, balam, niyə belə edirsən? O da qayıdıb deyir ki, axsaqqal, ağzımdan istəyirəm bilim gül isi gəlir, yoxsa nə isi gəlir, qızla görüşə gedirəm. Bir dənə yoxlaya bilərsən, axsaqqal qayıdır, deyir ki, qaqam bir dənə ho elə, qaqam bir dənə ho eləyir. Deyir, nə oldu axsaqqal, iyi gəlir, gül isi gəlir. Deyir, qaqam, gül isi gəlməyinə gəlir, amma elə bil gülün dibinə sıçıflar.